Məsul şəxslər kimlərdir? İşin başında kim aparacaq? Komandanın təşkilatçısı kimdir? Maşınların hazırlanıb düzəlməsi kim daşır məsuliyyət? Texniki baxışları kim keçirməlidir? Yemək məsuliyyəti kimdə olmalıdır? Nə bilim, ora çatanda təşkilatçılıq kim eləməlidir? Adlar konkret yazılmalıdır. Son tarixlər qoyulmalıdır. Son tarixlər, yəni plan 15-i verilə bilərmi, yoxsa biri verilməlidir hər plan? Yoxsa 31-i artıq biz yazıb bitirməliyik. Bunları təyin eləməliyik. 90% şirkətlər 5-i verirlər planı. 5-indən sonra verirlər. Yazıb qutara bilir. Deyirəm, niyə 5-i verirsiniz? Hesabatlar gəlmədi, pulları saya bilmədi, finansist belə getdi, o birisi bura qaçdı. Amma peşəkar şirkətlərdə artıq plan ilə bölünür və aylara tənzimlənir. Artıq rəhbər və idarə heyəti hər ayın planı yazıb, atır, göndərir. Mənim işim bu qədər bir idarəçi kimi. Təbrik edirəm. Hər işin başında da öz adamlar doğrudursa, mən gələm gəzməyə. Arada bir zəng gəlir, Kazım, biz artıq 5-ci aydayıq, amma 10% geri qalıq. Neyini? Deyirəm, problem yoxdur, ən yaxşı haldır, gəl bizdən onlayn iclas edək. Onlayn iclasda deyirəm, niyə geri qalıq 10%? Kazım, sizə utandığıdır mə? Bizim biraz marjalar bazarda düşüb aşağı. Siz deyən xaric mənfəəti verə bilmirik, qıraqdan vəsait cəlb olunmalıydı, amma 3 ay vaxt istəyirsən, qaytaracaq geri. Deyirəm, problem yoxdur, yanılsam, göndərin orada $100.000 qoşarlar, eləsən, qaytaracaqlar avqustda. O qaytaracaqları da soruşuram, necə qaytaracaqsınız? Nə yolla qaytaracaqsınız?